Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevdir. Hafiz bəy, xoş gəlmişsiniz. Çox sağ olun, xoş gördük olsun. Hafiz bəy, ölkədəki siyasi-ictimai vəziyyət sizi qane edirmi? Qətiyyən məni qane eləmir. Ona görə ki, ölkədəki bugünkü iqtisadi-siyasi bütün məsələləri süni şəkildə yaradılır və Azərbaycanı bir təhlükə qarşısında qoymağa meyilli qüvvələr elə bir Azərbaycanda çoxalıbdır. Son vaxtlar ölkə prezidentinin verdiyi fərmanların sapadac olunması müşahidə olunur. Məsələn, açıq mən deyim ki, mən bu dövləti, bu vətəni sevən bir insan kimi məni çox narahat edir. Məsələn, son günlər bizim belə də şəhid ailələrindən başlamaq istəyirəm. Ən yaralı yerimizdir. Və cənab prezidentin o belə də bu xalqına humanistliyi, məsələn, bu işlərin gələcəkdə daha da yaxşı operativ aparması üçün fərman imzalayıb və 11 min manat səhv eləmirəmsə şəhid ailələrinə pul verir. Bu çox azdır. Əlbəttə ki, şəhid bir şəhidin qanı 11 min manat deyil. Amma çox təəssüf ki, bir neçə gün müşahidə etdiyim hadisələr məni üzür. Nə olubdur və 11 min manatı şəhid ailələrinə vermək, yəni bizim dövlətimiz o qədər mi zəifdir? Zəif deyil. Müsaidəcə olaraq müəyyən hakimiyyət daxilində ölkədə vəziyyəti qarışdırmaq istəyən qüvvələrin elə bil arzusudur ki, ölkə prezidenti fərman versin və şəhid ailələri axşamat da bu fərmana görə ölkə prezidentinə alış edirlər. Amma bunu bilən məmur təbəqəsi həmin pulların verilməsini imtina edir və aldadırlar ki, filan vaxtı sizə verilibdir və arxiv də yandırılıbdır. İndi sual ortaya çıxır, arxiv yandıran necə oldu? Səlim Müslümov idi də, səhv eləmirəmsə bundan qabaq ki, sosial, Səlim Müslümov niyə cavab verməlidir? Deməli, Səlim Müslümov yedi, özünə 5 mərtəbəli, belə deyək, Varovsuda tikdirdi. Milyardları götdü, indi gəlib oturub kafedrada bir rahat çayını qoyub qabağına, axşam atan Azərbaycanın bu şəhid ailələrindən uğradığı pulu yiyir. İndi niyə bu cavab verməməlidir? Və bizim şəhid ailələrində axşam atana prezident aparatının qabağından döyə aparırlar, Milli Məclisin qabağına, Milli Məclisin qabağına yatırırlar. Məsələn, Hadir Əcəbinin o gün verdiyi, o şəhid ailələrinin qarşısına çıxıb verdiyi zahat dövlət başına xəyanət. Nəyə ələ salmaqdır şəhid ailəsini? Sən kimsən? Gündüz sənin imkanın çox böyükdür. Sən özünə heykəl qoyubsan Lənkəranda. Azərbaycanın müstəqilinin əleyhinə ki, səs verən insanlardan birisən. Sən o şəhidin ailəsinin qədrini nə bilərsən ki? Gələk sən şəhid verəsən ki, o şəhidin də qədrini bilərsən. Məsələn, mən iki dənə şəhid vermişəm. Məkəmin oğlu, biri milli qəhrəman Etibar Hacıyev, şəhid olubdur, milli qəhrəman adı verilibdir. Mən bunu milli şəhid nə deməkdir biz bilirik. Amma Hadir Əcəbli bunu bilmir və orada şəhid ailələrinin Milli Məclisin qabağında belə də ironiya ilə başlayır lağa qoymaq. Axı sən Azərbaycan müstəqilliyinə və yaxud da ki, o vaxt rəhmətli Heydər Əliyev Azərbaycanın hakimiyyətə qayıdışına həmişə belə deyək, əksin olan bir insan olubsan və bu gün də onun oğlunun çıxartdığı fərmanların icra olunmasının əksinəsiz siz. Siz harda, kimin yanında nə danışdığınızın hamısını bilirik biz. Deyir, yerin də qulağı var. Və bu məsələlər mənə açıq deyim, üzür. İstər daxildə, istər xaricdə, bunu görən xarici dövlətlər və bunu görən bizim üzərimizdə, belə deyək də, müvəqqəti də olsa qələbə çalan erməni daşnaqları nə düşünürlər? Deyirlər, görürsünüz, biz öldürdüklərimiz anaları, balaları, bacıları, atalarını da indi Azərbaycanda məmurlar döyür, oradan ora qovalır, buradan bura qovalır. Yaxşı, səhər müharibə başlayacaq. Dağlıq Qarabağ məsələsini biz hələlik həll eləyə bilməmişik. Həll eləyə ona görə bilməmişik, içimizdə olan satqınların belə deyək də hesabını eləyə bilməmişik. Hadir Əcəblərin, digərlərin, digər yalancıların, digər yalancı generalların hesabını eləyəməmişik. Səhər müharibə qalxdı, kim gedəcəkdir? Şəhid ailəsinə bu cür münasibət olar mı? Olmaz. Bundan istifadə eləyən Avropanın, qərbin bəzi dairələri, bu cümlədə erməni pərəstləri, ermənilər, götürün, baxın, erməni saytlarına girin, baxın, görün, ermənilər bizim şəhid ailələri haqqında nələr yazır. Və bunlar hamısı məni üzür. Ona görə də ölkənin daxilində gedən proseslər, hamısı xarici proseslərlə əlaqədədir. Və gəlin görək, bizim özünü müxalifət adlandıran qüvvələr, belə deyək, ana müxalifətin, dədə müxalifətin, nə bilim, o gündə bizim bu studiyada düzdür, o buraya layiqdir olub, bir insan burada çıxış edirdi. Bizə də və şəhid ailəsinin bizəcinin qarşısına qayıldı mı? Qaldı mı? Bəlkə mən yalan deyirəm, ola bilər, mənim sizin telekanalı izləyirəm, bir belə tərifləmək olmasın, elə populyar bir kanaldır, xalqın düz həqiqi sözünü deyən kanaldır. Deyildi də, o Həsənov Cəmil burada oturmuşdu, bizə kəlmədə o şəhid ailələrinin dərdinə qalardı. Qalmaz. Ona görə ki, onların bağlantısı
olan dövlətlər icazə vermir. Və hakimiyyətin daxilində kimlərə işləyirlərsə, o qüvvələr onlara icazə vermir. Və əgər o müxalifətin özünü dədə lideri adlandırırsa, ana lideri adlandırırsa, orada o şəhid ailələrinin biri dərdinə qalardı və yaxud da qabağına çıxardı. Dərdi ki, ay yoldaşlar, ay yoldaş hökumət, ay mənə hökumətdən maliyyə ayıran, bilirsiniz də Cəmil Həsənliyə ilə ayda 50 min dollar pul verirlər. 50 min dollar ilə görünürsünüz nə şəhid ailəsi verir. 50 min dollar hər adasa bir 5 dənə, 7 dənə şəhid ailəsinin pulunu vermək olardı. Dərdi ki, mən itibar imtira edirəm, ay hökumət. Sən məni yalancı bir müxalifət eləyibsən də ayda 50 min dollar mənə pul verirsən. Mən bununla bu səfər imtina elədim. Zəhmət çək 50 min dolların üstündə düzəlt ver bu qaşqın şəhid ailələr. Dənməzdi, dəyərdi. Yalandan onun ünvanına belə deyə razılaşdırmış şəkildə tənqid eləmək bu hələ Azərbaycanda müxalifət olmaq demək deyil. Sizi inandırım, o sizin o çəkdiyiniz hansı ki izləyirdiniz, bu şəhid ailələri mənim də yanıma gəlmişdilər. Abis müəllim, siz heç olmasa bunu çatdırın yuxarı prezidentə, ora bura. Açıq mən çatdırmışam artıq. Bunu mən səmimi deyirəm. O mənim yanıma gələn şəhid ailələri bilsin ki, cənab prezidentin bu işdən xəbəri olmayıbdı və çox ciddi şəkildə göstəriş veribdi ki, niyə mən ayırdığım, fərman verdiyim fərman yerinə yetirilmir. Bu məsələ çox ciddi şəkildə qoyulubdur. Və bunlar da bəziləri pul məsələsini deyir. Mən pulun yerini deyim. Əgər hökumət bilmirsə, pulu hardan alıb şəhid ailələri. Məsələn, bu günlərdə 2 il bundan qabaq, elə sizə bu telekanalda Ürfət Aslanının cinayəti barədə mən çox danışmışam. Bu tarixdir, qalır, arxiv qalır. Siz əgər onu geri çəksəniz, onu təkrar edə verə bilərsiniz. 2 il bundan qabaq demişəm ki, Ürfət Aslanının Azərbaycanda maliyyə sektorunu və Azərbaycan xalqını dövlət başçısı üzərinə qaldırır. Və Azərbaycanı talan edir. O vaxt niyə məni çağırıb onda izahat alırdınız ki, Şahab Sadiyev şər atırsa? İndi nə oldu? Rüfət Aslanlının Fransada Azərbaycanın millətləri qoyub torpaq alıbdı, özünə şərab zavodu tikdiribdi, özünə stadion alıbdı. Və yaxud da ki, bu günlərdə Bakıda kolleksiyasını hamınız gördünüz. Bir 20-30 dənə, 50 dənə deyərək səhv eləmişsən maşın idi. Yəni onları sastırlar şəhidlərin pullarını ödəmək mümkündür. Və yaxud da ki, Rüfət Aslanlının Bakıda zooparkın yanında olan evlərinin satsalar milyonlarla, milyardlarla dəyəri var. Və yaxud da ki, bilmirlərsə Varovsuda 18-ci binada, 19-cu məhəllədə olan o 4 mərtəbəli villaları satsınlar, şəhid ailələrin pulu oradan ödənilir də. Gəl elə bunu da mı onun əlindən alanda aparıb yesinlər? Heç olmasa bir dəfə bir dənə məmur, və yaxud da ki, digər məmurlarımız var, ölkəni talan eləyib, bugün milyardlar altında yığıb qoyubdur. Evlatları xaricdə, eş rədisində, ondan sonra nə Qarabağı tanıyırlar, erməni qızlarına gedirlər, orada evlənənləri var, qohum olanları var. Bunların hamısı bu xalqın psixologiyasına mənfi təsir edir. Gəlin görək, bunu Hafiz Sadiyevdən başqa ikinci bir adam deyir mi? Demir. Mən deyirəm və mənə də başlayırlar. İstər hakimini bilmirəm. Bir neçə gün bundan qabaq siz bildiniz, mənə terror hadisəsi öldürürdülər. Düzdür, hüquq mühafizə orqanları cinayət işi qaldırır, amma çox təəssüf ki, hələlik bugünə qədər Azərbaycanda bu qədər belə də kameralar var, o var, bu var. İndi gəlib ucuları, hansı ki, mənim tənqid etdiyim hakimiyyətin daxilində və yaxud da hakimiyyətlə bircə Həsənov Cəmilin 50 min dolları, hansı ki, burada mən deyirəm ki, o aparatdan alır, onu birləşirlər ki, Hafiz Hacıyev bunları bildi mi, ağzını yumur, məni öldürürlər. Amma mən hüquq mühafizə orqanları özümü tutuyorum. Nə olur ki, bir dənə mənim üzərimə gələn killerləri siz tapa bilmirsiniz? Kameralarda görün hansı maşın özünüzdə açıb baxıbsınız. 22:49-da gəlir ki, məni öldürsün. Mən yerimdə olmuram və qayıdırlar gedirlər. Nə tərur Murad sanmırsınız? Deməli, hamınız ölkə prezidentini təhləməkdən ötəri muzlu 25 ildir millətin başının altında yastıq qoyub. Mən müxalifətəm deyən Həsənov Cəmillər və əllərinlə birləşib ölkə başçısını prezidentə xəyanət edirsiniz. Bir nəfər şəxsdən başqa, ikinci bir adamla çəkilir mi? Düşünürlər, deyilə, bax, bu studiyada deyirlər ki, Azərbaycan Respublikasının Maliyyə Naziri və yaxud da ki, Azərbaycan Respublikasının belə deyək, Əmək və Sosial Təminat Naziri bu şəhid ailələrinə ayrılan pulları niyə verə bilmir? Niyə demirlər? Bunlar nədir? Elə bir nəfəri tənqid etmək üzərində mi qurulubdur? Bu müxalifətçilik deyil, bu qərətçilikdir. Ona görə də mən bu gün çox narahatam. Bir partiya sədri kimi 4 dəfə ölkədə prezident uğrunda mübarizə aparmış, prezidentdən namizəd olmuş bir şəxs kimi. Həqiqətən deyim, məni çox üzür. Məni Azərbaycandakı bugünkü vəziyyət və aranı qarışdırmaq istəyən qüvvələr bizi üzür. Və bunların belə bir fon yaradırlar ki, və bunu da məmurlar yayır, məmurlar faktları verir.
fak verirlər ki, siz bunu deyin, bununla prezidenti təzyiq göstərin və prezident də keçsin, desin ki, pa, elə bu, indiki bu ingilis dilini bilən yalancı nazirlərdən yaxşı yoxdur. Və yaxud da ki, bu başı kiflənmiş, qocalmış, məsələn, Hacı Balalardan, Qaşqın Komun keçmiş sədri, o cənab prezident gördüyünüz onu müşavirəyə də buraxmadı, indi cinayət işi qaldırıqdır. O faktları da mən açdım, tökdüm ortaya. İndi məndə olan məlumata görə, düzdür, mən bunu açmaq istəmirəm, bu hüquq-mühafizə orqanları işte, mənə olan terrorun da bir ucu gedib onlara çıxır. İndi cinayət işi qaldırılıbdır. Daxilişlər Naziri cinayət işi qaldırıbdır. Gedib çıxır ora. Hər halda Hafiz Hacıyev bunu araşdığına görə, yaxşı, Qaşqın Komun sədri bugünə qədər bilmirdilər ki, Azərbaycanda milyardlar ayrılıb qaşqınlara tikilən binaların hamısı, orada qaşqınlardan başqa bütün Azərbaycanın müxtəlif zümrələrinin hamısına ev verilibdir. Xaricdə yaşayanlara ev verilibdir. Xaricdə Azərbaycan prezidentinin əleyhinə saytlarda, belə deyək, özünü bloger adlandıranlara pul verən, bəs bunlar bilmirdi, bunun hüquq-mühafizə orqanları görmürdülər ki, bu qaşqın komun, qaşqınlara ayrılan pul bir səs gedir onlara. Yəni, bu cür insanların üzərindən mən gedəndə fikrimi yönəldəndən ki, bunun prezidentdən hər şeyi prezidentin üzərinə yıxmaq olmaz. Prezident fərman verib icra eləyində, niyə eləmirsiniz? Yəni, bu cür insanlarla başımızın altında, Azərbaycan xalqının başının altında 25 ildir mənəm ana müxalifətim. Milli Şurikin şuradır, nədir Şurik nədir? Oranın sədri mənəm deyən. Gəlib burada bir dənə məmurun adını çəkmirlər. Niyə çəkmirsən ki, bugün Ürfət Aslanının evlərini, deməli, sahibi o qədərdir. Və mən bunu deyəndə həmən o özünü müxalifət adlandırar saytlarında mənə təqdir edir ki, Hafiz Hacıyev videosu yalandır. Və nə oldu hamısı gəldi üzrünə çıxdı? Nə oldu Səlim Müslümov məsələsi? Nə oldu Qaşqın Komun sədri, indiki baş nazir aparıb müavin qovun? Niyə saxlayırlar orada? Nəyə görə? Qaşqın Komun, qaşqınların pulunu yaxşı yediyinə görə. Hacı Balan Ağarif Azərbaycan paytaxtını böyür üstə qoydu, bir dənə yağış yağdı, Azərbaycan suyun altında qaldı. O maşın içində olanlar bu dövlətin əleyhinə nələr danışlar? Bunların qulaqları kardır mı? Yəni məni narahat edən Azərbaycanda bugün reallığı demək, və məni narahat olan ciddi məsələlər ortaya qoymaq lazımdır. Yoxsa qərəzli danışanda nə mənə, nə sənə, nə başqasına inanmayacaqlar. Bu baxımdan mən bugün çox narahatam. Ona görə narahatam ki, Dağlıq Qarabağ məsələsi həll olunmur 25 ildir. Azərbaycanda islahatlar aparılır, bəzən yarımsıq qalır, yalan danışırlar. Bunlar yeyənlər kimdir? Məmurlar. İndiki o başı kiflənmiş, qocalmış hökumət üzvləridir. Onların təfəkkürü gətirib çatdırmır. Artıq yorulublar. İndi elə bir dərman yoxdur ki, onları verəsən, beynində biraz hərəkət verici, daha da yaxşı hərəkət eləsin. Onlar komünist təfəkkürünə böyümüş insanlar olubdur. Azərbaycanın müstəqilliyə dəmişə xələlikdir. Prezident islahatçı, hökumət üzvləri keçmiş sovet təfəkkürünə qalmış, beyinləri kiflənmiş insanlardır. Bunlar görə bilmirlər. Bu gözümüzün qabağındadır. İqtisadiyyatı da bu qədər milyardlarla pul ayrılır. O cümlədən rayonlarda, rayon icra hikmətləri rayonlarda xalq arasında çox bəyənilməz malikdir. Bunları Hafiz Hacıyev təhkim gedib deyirlər ki, bilirsən cənab prezident, Hafiz Hacıyevə vəzifə verməmişdin. Hafiz Hacıyev danışır. Hafiz Hacıyev nəyi səhv danışdı? İrfat Aslanın 2 il bundan qabaq deyəndə ki, Azərbaycanda maliyyə sektorunu çökdürüb, Azərbaycanda bahilarda olan bu cəmaatın pulunu bu özü aparıb xaricdə özü prezident olmaqdan ötəri özünə nərdivan düzəldir, özünə şərab zavodu düzəldir. Onda niyə onu çağırıb Hafiz Hacıyevdən izahat aradılar ki, sən niyə yalan danışsan, bunu hardan bilirsən? İndi mən hardan bilirdim, indi açın görək, mən hardan bilirdim. Bunları mən görürdüm. Yəni, mənim apardığım mübarizə, haqq mübarizəsidir. Mən də bunu deyəndə ki, illə canan prezident, bizə nə tərdə, Hafiz bir... Yaxşı, mən nəyim istəyəm? Qoy, mənim bütün Azərbaycan xalqı bilsin də. Hafiz Hacıyev bir nəyim istəyəm? Niyə dövləti, dövlət başçısının birinci şəxsi müdafiə edir? Qardaşlarım, bu dövlətin atributudur. Niyə demirlər ki, hökumətin falan sayıya baxan naziri bu islahatlarını yaparmış? O ona pul verir. O sən, hansı ki o sözü deyən, o sizin o gedib o əziyyət çəkib, o şəhidlərin dalınca onları döyən o polisləri çəkirsiniz, aparatdan döyürlər, prezident aparatının qabağından göndərirlər bu tərəfə, Milli Məclisin qabağından Hacı Rəcəbli kimi müstəqil əlihən gidən özünün heykəlini Lənkəranda qoyanlar döyür bu tərəfə göndərir. Bu, niyə bunu demirlər? Prezidentə çatdırıldı, məsələ bu günlərdə həll olunacaq. Və bunu deyən yoxdur, bunu deyən bir nəfər Hafiz Hacıyevdir, onu da istər hakimiyyətin daxilində, istərsə də hakimiyyətlə bircə əlaqədar olan özünü Azərbaycanda ana-dədə müxalifət adlandıran bir-birindən çox belə sıx işləyən qüvvələrdir, əllərdir, cəmlilərdir və onlar da istəyirlər ki, bu məsələlərin hamısını bir nəfərin üzərinə fokuslaşdırsınlar, yönəlsinlər, millət bircə, indi bugün çıxın küsələrə, millət bircə nəfərdən başqa ikinci bir adamlardan çəkirmi? Qətiyyən. Ola bilər, mən karam. Gözlərim kördür, qulaqlarım kördür, görmürəm. Niyə hər şey kanalizasiya
su basır şəhəri, deyirlər prezident hara baxır. Qaşqınlara pul ayrılır, ələ sənab onu yer, deyir prezident hara baxır. Kənd rayonlarına pul ayrılır, yeyirlər, dağıdırlar, deyir prezident hara baxır. Azərbaycana şığı keçir, millət bir hissəsi qalır metroda, bir hissəsi çöldə, neçə, nə qədər o xala deyinikində kasıq yazıq, bir dənə töyü qalıb qoyub 4 günə, 5 günə onu asta-asta verir xalqına, uşağına yeyir, o xarab olur. Etibar Pirverdiyev çıxandan sonra deyir ki, bilsən, prezident hər şeyi bilirdi. Bu cür böyük tanrıçıların bu hakimiyyətdə nə işi var? Nə işi var? Prezident deyirdi ki, Azərbaycan işıq sektoruna ayrılan milyardları sən getir, sonra da qayıt deyirdi ki, prezident hər şeyi bilir. Nəyi bilirdi? Bunu demək, bunu məndən başqa götürün. Bax, bu sizin telekanal, qəti dəyən bir kanaldır. İkinci bir adam gəlib burada deyib, deyib, deyməyəcəklər də. Niyə? Onların hamısı bir setdir. Hamısı bir yerdə çörək yer. Mən bir ciddi məsələni açmaq istəyirəm, bunu ilk dəfədir sizin kanallaşacağım. Təbii, mən bəzi nazir dostlarım var, mən həmişə yanlarına gedib gəlirdim. Bir neçə elmdən qalq. Bir dəfə getdim, o nazir də çox bic bir adamdır. Oturub çay içirdik, bunun köməkçisi gəldi, bir kağız gətdi. Dedi, arxada bir kofe verin, qoy içsin, müsaitcə qutarıram. Bu, mən çıxanda bu arxa otağın, istirahat otağın qapısı açıq qaldı. Orada kim görsəm yaxşıdır. Mən bunu dəyəndə deyib deyəcəklər ki, Vahab Sadiyev nə qədər qərəzlidir. Və ilk dəfə deyirəm, bax, vicdan haqqımını. İlk dəfədir, bunu mən haradasa bir 5 il, 4 il bundan qabaq görmüşəm. Kərimov alıb baxdım, o nazirdə çox bic adamdır, ha. O onu açıq qoyur ki, mən çıxanda onu görüm, bunu gedim deyim. Baxıram ki, arxa otaqda oturub bunu gözləyir. Ədə, mən açıq gedirəm. Mən açıq gəlirəm də, bura gizli gəlmirəm, kanal onun üçün su təsən sıyanda. Mən gizlənə-gizlənə gəlmirəm, başıma arvat yaylığı taxıb gəlmirəm, başqaları kimi qorxumu. Mən açıq gəlirəm. Amma bundan necə müxalifət olar? Həmin adam da birbaşa prezidentin əleyhinə işləyirdi. Düzdür, həmin naziri bir çıxartdırdıq, çox çətinliklə də olsa çıxartdırdıq və çıxartdırdıq. Qardaşlar, bunu mən görüb deməmək mənim vicdanım mənə rahatçılıq vermir. Necə adam, bu adam gitsin o nazirlə olsun, hökumətin pulunu alsın desin, günüzdə gəlsin, yalandan çıxsın meydanda, mitingdə desin ki, mən müxalifətəm. Bax, bu bizi üzür. Ona görə də sizin o verdiyiniz sual Azərbaycandakı siyasi, ictimai siyasi vəziyyətin, bax, kökünün hamısı gəlib burada dayanır. Ona görə də mən imkan verməyəcəm ki, Azərbaycan xalqına xəyanət olunur. İstər Hacı Balası olsun, Ələ Sənaf olsun, kim kimin qudasıdır, kim kimin bacanağıdır, kim kimlə qız verib, qız alıbdır, xeyri yoxdur. Hafiz Hacıyev bildiyini deyəcəkdir. İndi bir Pakuşeyn elətdirdilər özləri hakimiyyətlə bu Kərimovəllər birləşdi, hələ indi üstüb cinayətçi qaldırılıb, aşmırlar indi. Mən özüm hörmətli cənab nazir İramil Yusufova tutub deyirəm. Cənab nazir, siz çox təcrübəli bir insansınız. Axı bu nə qədər böyük problemdir ki, girən maşın bəlli, çıxan maşın bəlli, monitorlarda hər şey görünür. Siz niyə bunu aça bilmirsiniz? Açırsınız. Bilir. Bu gəlib ucu çıxır birbaşa mən o tənqid etdiyim insanlara, İlham Əliyevə xəyanət edən insanlara gəlib çıxır. Bunu aşmaq lazım. Siz aşmasanız mən bu telekanallardan xahiş edəcəm, mən özüm bilirəm kimlərdir. Gəlib bütün xalqıma çatdıracağım. Amma mən imkan verməyəcəm ki, İlham Əliyevə bu qədər xəyanət olsun. Bunu da hamı bilsin. Və o işi geliştirən o deyənlərə də siz çatdırın ki, Hafiz Hacıyev hər şeyi bilir və hər şeyi prezidentə də çatdıracaq, xalqınla da başlayacaq. Mən üzümü tutub cənab prezidentə də müraciət edirəm. Cənab prezident, məni öldürmək sizə olan xəyanətin bir hissəsidir. Mən sizi müdafiə etdiyimə görə mən öldürülməliyəm mi? Mən dövləti müdafiə edirəm və dövlət başçısı da Azərbaycanın atributudur. Yaxşı, məni öldürür, bir dənə icra başçısını güllələdilər. Bütün dünya qalxdı ki, prezidenti bu güllələmək kimi bir şeydir. İndi məni güllələmək, güllədir və öldürtdürmək sənin ətrafındakı bu rüşvətxorlar, bu korrupsiyonerlər, hansı ki dedim neçəsi, hamısı məhv olunub getdi. Bunlar indi bu Kərimovəllərlə, Cəmil Həsənlərlə birləşənləri siz bilmirsinizmi? Bilirsiniz. Məni öldürtdürlər, niyə bu məsələ indiyənə qədər 20 gündür artıq, 19 gündür. Hər şeydə bu bilinir, niyə açılmır, niyə xalqa məlumat verilmir? İndi biz avrımızı, ismətimizi gözləyirik. İstəmirik ki, Azərbaycanda bugünkü bu kövrək sabitlik pozulsun. Desinlər ki, 4 dəfə prezidentliyə namizəd olmuş bir şəxsi güllələdilər, öldürdülər. Bu sizə nə dərəcədə baş uzalığı gətirəcəkdir? Ona görə də mən sizdən xahiş edirəm. Ciddi şəkildə bu məsələdə göstəriş verirsiniz, amma çox nəticəsini soruşmaq lazımdır. Nəticəsi gəlib sizin ətrafınızda olanlara çıxır. Ona görə də qoymaq istəmirlər, məsələnin üstə açılsın. Ətrafla Həsənov Cəmilin, Kərimov Əlinin birliyinə gəlib çıxır. Bunlar deyirlər ki, Hafiz Hacıyevi biz nə qədər tez aradan götürsək, ondan sonra prezidentə həmlə eləmək, prezidenti nüfuzdan salmaq çox asan da olacaqdır. Bunu düşünmək lazımdır. Mən xahiş edirəm, ciddi nəzərə getirəsiniz bu işlərə.
Hafiz bəy, Badamdar şosesi ərazisində baş vermiş sürüşmə ilə bağlı Hacıbala Abutalıbov danışarkən bildirib ki, o evlər təcili olaraq sökülməlidir və heç bir kompensasiyadan söhbət gedə bilməz, çünki onlar qanunsuzdur. Onların tikilməsi dövrü Hacıbala Abutalıbov mer olduğu dövrə təsadüf edir. Sizcə o bu tikilləri görmürdü? Mən Hacıbalaya deyirəm ki, xalqım göç, qaytar aldığın o pulları, onlara icazə veribsən, qaytar o pulları, onlar da kisə sökülür. Sən ona pul alıb qol çəkirsən. Orada sənin qolundur. Heç kimin icazəsi yoxdur ki, Bakıda bir dənə tualet tiksin, üzr istəyirəm tamaşaçılardan. Onu sən onun pulunu almamış, ölərdin orada ona qol çəkərdin. Onun hamısını sən pulunu alıbsan. İndi nə özün artistə qoysan? Və sən onun pulunu alıbsan, oğluna veribsən, oğlun da Vəhabilərə veribdir. İndi gətirirsən, Bakıda restoran açırsan. Sən kimsən, hansı xidmətin olub xalq qarşısında? Sən bilmirdin ki, sürüşmə zonasında xalqın yüz minlərini alıb, milyonlarını alıb, orada icazə verib, ev tikdirəndə, bunun sürüşəndə gəlib sənin yaxınına yapışmaz. İndi sən kimi alladırsan, kimin gözünə külüfürsən, Çorlar şəhəridir, yoxsa nədir? Çıxar da uçaxsınlar o icazə verilən icazələri, baxsınlar, Hacıbala Abutalıbovun qoludur. Budur, bunlar bir sənətlərdir. Səhər, bunlar hər dəqiqə özlərini böyük. Prezident də hər dəqiqə beləcə xəyanət eləyir. Biz üç sabah məsələn bir şey olsa deyirlər ki, ha biz nə elə prezident dedi, biz elədik də. Bunlar belə satqın adamlardır. Bu satqın adamlardan hökuməti, dövləti idarə edən adamlar olmaz. Ona görə də Hacıbala Abutalıbov zəhmət çəksin, nə qədər orada milyardlar pul alıbdı, qol çəkibdi, onun hamısını qaytarsın həmin insanlara. Həmin insanlara üzünü tutuyorum, yaltaqlanmayın, vicdanınız olsun. Balalarınızın çörəyini boğazından kəsib aparıb verirsiniz Hacıbalıya. Gedin, tutun qapısını ağzında, deyin ki, mən bu qədər sağ pul vermişəm, bu da qol çəkibsən. Mənim zəhmət çək pulumu ver, mən də gedim söküm. Sən bunlar boş söhbətlər deyil, mən bilmədim, o bilmədi. Bəlkə bunu da sizə prezident tapşırdı ki, edin, belə qanunsuz işlər görüm. Bu sən bunun hamısını gətirirlər, istiqamətini döndərirlər başqa səmtə. Qardaşlarım, bir nəfər heç bir şey eləyəməz. Bax, bu stüdyada üç nəfər aparıcı biridir, sual verən biridir, çəkəni biridir. Tək bir adamla iş olmur ki. Ona görə də biz sən görürsünüz, bunların hamısı öz məsuliyyətlərini öz üzərindən atırlar. Hacıbala deyir ki, mənim xəbərim, kimin xəbəri var idi? Kim prezident sərəncama qol çəkir ki, frankəsə ev icazasına verilsin, orada tiksin, vicdanınız olsun, bəlkə bunu da deyirsiniz. Onsuz da ki, ünvanla hər şey yayırsınız şəhərdə, ölü yerində, diri yerində, başınızın üstündə də rəhmətli Heydər Əliyev şəklini asırsınız, deyirsiniz, hamısını eləyənlər, bax onlardır. Bunlar bu cür adamlardır. Hacıbala kimi vicdanını itirmiş adamlar, Qaşqın Qom kimi və bir neçə nazirləri cənab prezident görün, hamısını vəzifədən kənarlaşdırdı. Keçmiş Milli Təhlükəsizlik Naziri prezidentə nə qədər xəyanət elədi, nəticəsi bəlli. O birisi nazirlər ziyası xəyanət elədi, bəlli. Çıxanlar Səlimi bəlli, o birisi bəlli. İndi bir gün bir şey çıxanda deyirlər, arxivlər yanır. Arxiv niyə yanır? Bu nə söhbətdir? Mən ona icazə verməmişəm. Kim verifdir? Şəhərdə tikinti gedə, orada şəhərin meri, Hacıbala kimi bir acı göz, ondan sonra rüşvət xor, mənəviyyatdan kasad, başı xarab bir adamın xəbəri yoxdur, nətər xəbəri yoxdur. Hacıbala imkan vermirdi ki, cəmaat bir putqanı qoysun, başının üstünü kəsirdi, pulunu alınırdı. Bu cür adamlardır bu hökuməti nüfuzdan salan. O bəyəksiz birinci suala qayıdıram, ictimai siyasi vəziyyət elə buradan əmələ gəlir. İnsanlar haqsızlığı görəndə, ədalətsizliyi görəndə, ona qarşı olan münasibəti görəndə, əlbəttə ki, insanlar ümidini hər şeydən üzür. Amma ölkə prezidenti görür, nə qədər işlər görür və onun hamısının üstünə elə bir su tökürlər ki, heç bir şey olsun. Yaxşı, prezident fərman verdi 11 min manat, nə puldur ki? Elə onu istəyən nazirlərin biri, onun yaxın bir dostu varsa hakimiyyətdə, mən açıq deyirəm, mən indi onu qardaşım. Mənim imkanım olsa aparardım o qaşqı, o şəhidlərə nə qədər pul ayrılıb, onu satardım, mənim məsələn özümü satıb verərdim. İndi alan olsa əlbəttə ki, mən o qiymət açı neçə milyondur, verərdim. Bunun dostu varsa bir nazir çıxsın, olsa deyirsə cənab prezident, orada nə qədər puldur ki? Məsələn, haradasa mən səhv eləmirəmsə, bir 10-15 milyon ancaq olar. O qədər şəhid ailələrin pulu. Onu biz verək ki, o cəmaat bu küçələrdən yığılsın. Bu xarici dövlətlərin bizə olan agentləri gəlib çəkməsin. Yoxdur. Ona görə də bir sənətlərdir, o ictimai siyasi vəziyyətin də bax kökündə bu dayanır. Mən də ölkə prezidentini həmişə canımla, qanımla, onun düzdüyünü müdafiə eləyəndə deyirlər belə. Biri gedib oğlu xaricdə yaxt alıb, bir prezident biliriz. Ay qardaş, nə bilir? Bizim Ziya Məmmədov bir gün 50 milyona, milyonluq, 55 milyon səhv eləmirəmsə, Türkiyədə böyük bir telekanal açıbdır. Bir adamla sual verirlər, sənin ayda maaşı 1500-2000 manat hardan alırsan? Siz niyə çağırmırsınız? Üçün niyə çalmırsınız? Sabahda oğlanlar, qabiliyyətdə oğlanlar, niyə çalmırsınız? Biri gedib Azərbaycanın pulunu yiyib xaricdən, deyək ki, komadayım. Niyə komada olursan? 40 milyardı qaytar, ondan sonra komada olur.
İndi Rüfət Aslanı niyə tutmurlar, həbs eləmirlər? O, hər şey bəllidir də. Maşın kolleksiyasının yeri bilirlər, bəlli. Fransada torpağı bəlli. Bakı kəndlərində bütün aldıqları villalar bəlli. Bu adamın da nənəsi erməni. Bunu Hafiz Hacıyev deyəndə ki, Gədəbəydə Əmirxan kişinin nəvəsidir. Bunun nənəsi ermənidir. Bunu nə qorxusuz? Azərbaycan xalqına prezidentə xəyanət eləyəcək. Onda niyə? Mən bunu gözümü çıxartmaq istəyirlər. Bax, məsələnin mahiyyəti burdadır. Bütün bu istiqamətin hamısı bir nəfərin üzərinə gəlib çıxır. Biri xəstələnir, deyir prezident ora baxır. Ay qardaş, sən qrip olubsan, özünü soyuğə verirsən. Prezident nə eləsin? Gir üstünü möhkəm örtdə. Hazıbala dağıdır, prezident ora baxır. Qaşqın kom oradan dağılır, qaşqınların pulu yeyilir. Prezident bildi, gördün, müşavirəyə buraxmadı. Cinayət şiddəti başlayıb. Yəni, indi siz o verdiyiniz sual, Hacıbala bilmirəm mən, mənim xəbərim yoxdur. Ay, vicdanın olsun, adamsan, kişisən, yalan-yalan az danış, neçə eldir bu Bakını sümürüb yeyirsən, aparıb oğlun vəhabilərə xəşdir, Azərbaycan dövlətinin əleyhinə yaltaqlanmaqla dövləti idarə eləmək olmaz. Haqqı ədaləti deyil və prezidentin yanında olun. Bir gözünüz bu tərəfdədir, bir gözünüz bu tərəfdədir. Bir əliniz Cəmil Həsənlinin cibindədir, bir əliniz Kərimov əlinin cibindədir. Bir əlin deyirsiniz ki, ay Allah, sabah birdən, ay kişilər, bilin, ey onun hissası Azərbaycanda hakimiyyətə gəlməyə 1% şansı yoxdur, özünüzü aparıb öldürməyin. Yazıqdır, bu dövlətə xidmət eləyin, gəlin birləşək Qarabağ alaq. Gəlin ermənilərlə gedib Moskvada, Fransada görüşüb, gizli işlərlə məşğul olmayın. Gəlin Qarabağımızı alaq, qaşqınlarımızı Qarabağa qaytaraq, torpaqlarımızı alaq. Bəsdirin, 25 ildir yalan danışırsınız, prezidenti alladırsınız. Bunların vicdanı yoxdur. Bakı sürüşür, gedir, dağılır. Kanalizasiya tutulur belə. Bakıda 10 dəqiqə su yağır, Bakı suyun altında qalır. Hocubulu demə niyə? Haraba bu kanalizasiya pulları hara getdi? Bakıda yadınıza gəlir lift idarəsinin bir rəisi var idi. Qızına 400 minlik bilmirəm milyonluq toy elədi. O vaxt mən nələr dedim? Nə oldu bir 2 aydan, 2 ildən sonra niyə çıxardırdınız? Niyə indi? Niyə tutursunuz? O vaxt mən yalan. Ha, bunlar hamısı belədir. Bu gün də həmin insanlar var. Bu gün hansı naziri qaldırsan, bax bu gün işləyən naziri onlardan pisdir. Gündə bugün götürsünlər bir dənə naziri işləyə-işləyə, yoxlasınlar. Götürsünlər Rüfət Aslanlıdan onun az mı varidəti çıxacaq? Bunu xalq görür, bilir və xalqda böyük nərazılıq əmələ gəlir. Sizə açığı mən deyim, bizim rayon təşkilatlarının sədrləri biz çox böyük ictimai nəzarət bir, elə bir palatası yaratmışıq ki, ictimai fikri bizə dəqiq çatdırın. Nələr danışırlar bizə? Bizə danışırlar, biz də çatdırıq məktubat vasitəsindən ki, birinci şəxsə ki, qardaşım, vəziyyət budur, bunlar sən alladır, bunlar yalan danışırlar. Bunlar bu dövlətə xəyanət, sənə xəyanət edirlər. Nətək rəhmətli atanı xəyanət elədilər, indi sənə xəyanət edirlər. Bu qədər narazılıq var da ölkədə. Gəlin belə səmimi danışaq. Bu qədər narazılıq var. Bu narazılığı yaradan kimlərdir? Həmə bax bu məmurlardır. Ona görə də mən düşünürəm ki, o sizin verdiyiniz Hacıbala Azərbaycan dövlətçiliyinə vurduğu zərbəni heç Ələsanov da ondan əksik vurmuşdu. Hamısı indi hökumətdə oturublar. 5 minlik maşın, katibə, çay, obisi, bu bisi də yenə də sağçuqlarındadır. Və bunu xalq görür. Xalq da ona görə narazıdır və narahatdır və biz o narahatçılığı aradan qaldırmaqdan ötəri canımız bahasına, qanımız bahasına birinci şəxsi müdafiə eləməliyik. Biz onu müdafiə eləsək Qarabağda alacaq, bu indiki bu korrupsioner məmurlardan da onu xilas eləyəcək və o tapşırıqları yerinə yetiriləcəkdir. Yoxsa elə biz müxalifətlə düşsək ki, hər şey birincinin əlində, birinci də məcburdur ki, gitsin Hacıbala kimi Rüşad Xordan yapışsın, ya Ələsanov kimi deyəcəklər bu görsən və budur da. Həsənov Cəmrutur o rəqədib ortaya salan insanlar da nə çıxacaqdır? Nə çıxacaqdır? Ya ben mən belə deyirəm də sən niyə demirsən ki, şəhid ailələrin pulu niyə vermirlər? Özünü dədə müxalifət, ana müxalifət adlandırırsan. Məsələn, bir dənə şəhid ailəsini qəbul edibsənmi? Ayda aldığın 50 min dolları deyən ki, ay cənab falan mərtəbədə oturan məmur, mən axşam atana örgədəsən, siva göndərirsən ki, prezident haqqında bunları de və yaxud da ki, tez bu faktı göndər Avropada, xaricdən yayılan telekanallara ki, tez burada desinlər, biz prezidentə təzyiq eləyək, deyək ki, ana prezident budur. Olmadı, 50 min hər ay alma. Hər ay 50 min pul alır. Hər ay. Buna görə də 50 mini alır, dövlət başçısı xəyanət edir. İkinci bir adamın adını çəkib, çəkmirdi. Şəhidləri bugünə, şəhid ailələrini bugünə salan Səlim Müslümov adını çəkib, çəkmirdi. Yadınıza gələr Fərhad Əliyev, Azərbaycanda korrupsiya rüşvətə görə tutuldu. Onun müdafiə komitəsinin sədri kim oldu? Həsənov Cəmil. Kərimov Əli. İndi Beynəlxalq Bankın Avropada, xarici dövlətlərdə çıxan müştərilərini siz görürsünüz. Samir Hacıyev. Samir Hacıyev. Siz görürsünüz. Kərimov Əli bunu götürüb siyasi məhbus elan edirlər, salırlar sipsokuna. Bax, budur bunların ikisi. Hakimiyyətdəki rüşvətxor korrupsionerlər, mənəvəsizlərlə Azərbaycanın özünü demokrat andıran, Azərbaycanın da qoymayan xalq sözünü deyən yeni müxalifət məni kimi insanlar. Bugün mən dedim, sabah baxışdınız, bütün saytlar hamısı məndən yazacaqdır. Görəkdiniz nələr olacaqdır. Qoymurlar, imkan vermirlər.
imkan vermirlər. Bunların bir məqsədi var. Nə elir eləyib birinci şəxsin? Onu da eləyən kimdir? 50 min dolları ona verən insanlardır. Onlar da elə bir böyük mafiyadırlar. Vuruşurlar, toqquşurlar. Bunu da mən açanda əlbəttə ki, məni terror eləyib öldürməyə hazırlar. İndi açılacaqsınız, görəşdiniz. Hafiz bəy, ermənilərlə əlaqəli olan məmurlardan danışdınız. Sabiq səfir İsfəndiyar Vahabzadə öz müsahibələrinin birində bildirib ki, Azərbaycan Xarici İşlər Nazirliyində kifayət qədər Ermənistanla əlaqəsi olan şəxslər işləyir. Və o nə qədər xəbərdarlıq etməyinə baxmayaraq, heç bir tədbir görülmədi. Əksinə, onun özünü vəzifədən uzaqlaşdırdılar. Bu haqda nə deyə bilərsiniz? Çox sağ olun bu suala görə, minnətdaram. Mən heç kimi demirəm. Sizin ofisinizdə yadınıza gəlirsə, o partiya vardı onun yanında. Götürün həmin kasetələri arxivə baxın. Hafiz Hacıyev bunu 3 il bundan, 4 il bundan qabaq deyib. Mən nə deyirdim? Deyirdim ki, prezidentin yanında təhlükəsizlik şurasının iclası olanda 10 dəqiqə sonra Dağlıq Qarabağ məsələsi müzakirə olur. 10 dəqiqə sonra ermənilərin əlindədir. Hakimiyyətdə olan ermənilər var. Hürmətli Bəxtiyar müəllim, Allah rəhmət eləsin, onun oğlu bu fikri çox gec dedi. Bu artıq bu məsələni Hafiz Hacıyev 3 il, 4 il bundan qabaq elə sizin telekanala dediyim fikirlərdir. Götürün, baxın, prezident seçkilərində dediyim fikirlərdir. Birbaşa ASTV-də, ictimai televiziyada dediyim fikirlərdir ki, təhlükəsizlik şurasının iclası keçirilir. 10 dəqiqə ondan sonra gedirlər evlərinə, sıra zarbatları ermənidir. Arvatlarına deyirlər ki, bəs belə-belə, biz belə eləyəcəyik. Onlar sıra götürüb qardaşlarına zəng edirlər. Oğul da, qız da dayıya daha çox meyildi. Bunlar da götürüb dayılarına ya Yerevana zəng edirlər, ya Fransaya, ya Moskvaya zəng edirlər ki, qoymayın, bu gün təhlükəsizlik şurasında bu qərar qəbul olundu və bizim dayılarımızı öldürəcəklər, dayım uşaqlarını öldürəcəklər. Bunları indi niyə? O indi deyir, bunu mən neçə il bundan qabaq demişəm. O cümlədən Xarici İşlər Nazirində. Nə qədər erməni, belə deyək, mənşəli insanlar var. Və mən nə deyirəm? Mən həmişə deyirəm ki, gəlin, prezidentin ətrafını bir ermənilərdən təmizləyək. Mən bunu deyirəm, ayrı nə deyirəm ki? Ayrı başqa söz demirəm, demirəm ki, mənə gətir. Əlbəttə ki, biz onlardan daha layiqli işləyə bilərik onun ətrafındakılardan. Bəs nazir də olmuşum, xalqa xidmət eləmişim. Mənim vaxtımda 55 ton qara kürü verildi. Azərbaycanın BMT-də, ondan sonra bizim o vaxt səfirimiz Hafiz Paşayev, bugün Allah şahididir, mən Vaşinqtonda Azərbaycanın qara kürüsünü, o vaxt Clinton idi, onun xanımı gəldi bizim mərasimə. Bu faktdır, tarixdir, arxivdir. Bunlar da hanı? Nə oldu? Biz onlardan yaxşıyıq. Amma bizim üzr istəmə arvadımız erməni olmadığına görə, anamız erməni olmadığına görə bizi vəzifəyə qoymurlar. Biz niyə elə təzdəndən o yaşımızda gedək, təzdəndən bu yaşımızda erməni alaq və yaxud da anamız da təzdəndən indi erməni eləyə bilmərik. Bu tarix gəldi keçdi. Və mən bunu deyəndə məni qınayırdılar, məni az qalırdılar. Ona görə də bizim bu məsələlər bugünə qalıqdır. Yadınızda qalsın, ədalətli olmaq lazımdır. Sizin əlbəttə ki, bu kanal çox hörmətli bir kanaldır və burada hər bir dinləyici hər axşam çalışır sizdən nəsə məlumat öyrənir. Amma həqiqi məlumat öyrənsin. Əgər bugün içimizdəki müxalifətin qızı erməniyə gedirsə, hakimiyyətdə olan ermənilərlə bunun nə fərqi var? Bunu mən demədim ki. Bu nəsə Nəhcə Əmil dedi ki, mən bir xristiyanı müsəlman eləmişim. İndi o nəvəsini qoyub Azərbaycanda bir dəfə Dağlıq Qarabağ məsələsinin həll edilməsinə qarışıb, yox. Gəlin götürək, Dağlıq Qarabağ komitəsi yaranıbdır, komitə yaradıblar, Dağlıq Qarabağla bağlı mitin keçirildi. İştirak elədilər mi? Yox. Niyə? Ona görə qızı zəng elədi ki, papa, Aram Şehri deyir ki, o işə qarışmasın. Onun qızı ermənidədir. Və yaxud da Kərimə Vəli, xanımı şeydədir də, Böyük Britaniyadadır. Orada özlərinin parfümeriya mağazaları var. Nə təbii bilmirəm, sizin kanal onu verəcək, verməyəcək. Mən əməl deməliyəm, vicdanım mənə rahat buraxmaz. Bunu mən ictimai televiziyada faktlar demişəm. Görün, Dağlıq Qarabağla bağlı gedən proseslərə Azərbaycanda gəlib bu stolda danışan Həsənov Cəmil bir dəfə reaksiya verdi mi? Verə bilməz. Nə mənası var hakimiyyətdə olan erməni, anası erməni olan, arvadı erməni olanlar Həsənov Cəmilin nə fərqi oldu? Və müxalifətdə də budur, hakimiyyətdə də budur. Ona görə də bilsə nətərdir, burada hər şeyi çox da ustalıqla işləyirlər. Ha, mən bunu sizə deyim. Hər şeyi yayırlar ki, prezident eləmir də. Yalancı növ yıxılsın. Prezident sizə deyir ki, gedin rüşvət alın, övümüz yıxılsın. Prezident sizə deyir ki, mənim yanımda danışılan danışığı ermənilərə çatdırıb. Prezident deyir ki, gedin xalqın pulunu talan eləyin, yeyin, qaşqınların, ondan sonra şəhid ailələrin pulunu yeyin, arxivi də yandırın, sonra deyin, mənim bir qohumu tapın ki, qoyma, prezident məni öldürür, ay Allah, məni qoru. Allahınız peyğəmbəriniz olsun, bu bir nəfərdir də. Gəlin, elə bu bir nəfərdən yapışaq. Ona görə də bu günlərə qalmışıq. Ona madəni iləşər, niyə prezidentin bu dağı iləşər? Ay, öyüz yıxılmasın, bu prezident dövlətin atributudur. Ona görə də prezidentin ətrafında olan ermənilərlə, müxalifətdə olan ermənilərin hamısı əlbirdir.
Açıq dedim də, burada gizli bir şey yoxdur ki, mən demədim ki, götürün bizim ictimai televiziyada ilə axırıncı prezident seçkiləri, ondan qabaqçı prezident seçkilərində Həsənov Cəmillə mənim mübahisəmi nə dedi? Dedi, bir xristiyanı mən müsəlman eləmişəm. Bu xristiyanda nətər müsəlman edibsən? İstər istəməz bunun anası, dədəsi, Akop çirməni də, Akop çirməni sən təzənən dəyişənməzsən ki. Yəni bu nöqteyi nəzərdən Dağlıq Qarabağ məsələsi 25 ildir gəlib dirənib tipika. 25 ildir Azərbaycanda kimdə müxalifət edir? Kərimov Əli Həsənov Cəlil. Düzdürmü? 25 ildir hakimiyyətdə oturanlardan kimdir? Götürün müqayisə edin bax. Baxın da burada ailəcə paralel aparın. Götürün bütün faktları qoyun ortaya. Gəlib hamısı bir-birinlə dost qohumdur. Həsənov Cəmilin qızı Erməni gedəndə onun xeyir duasını verən məmur bu gün görün harda işləyir? Azərbaycanda adını müxalifət qoyan, niyə çıxmadın Dağlıq Qarabağ mitinginə? Niyə çıxmadın? Nəvən icazə vermədi? Qızının əri erməni Samvel Akopyan icazə vermədi? Sizdə o kişilik yoxdur. Çəkilin kənara, Azərbaycanın müxalifəti mənəm. Mən işləyirəm, lazım anda da xalqımın qabağına düşüb bu mərmurlardan, bu dövləti, bu xalqı azad eləyəcək və Qarabağımız da alacaq. Və bu yöndə də çox ciddi işlər gedir. Allah özü nə can verib onu da siz mənə terror eləməklə, hakimiyyətdəki ermənilərlə, qohumluğu olan insanlarla, sizlər müxalifətdəki bu Həsənov Cəmilləri mənə terror eləməyi, Allah nə vaxtı mənə götürəcək, o vaxt özü bir məsləhətidir. Amma siz dediniz, mən də mübahisə apardım. Götürün müxalifətdəki erməniləri, iqtidardakı erməniləri. Bəli, hörmətli Vahibzadə bu məsələni geyişib, geyişsə də çox sağ olsun ki, Hafiz Hacıyevin 3 il, 4 il, 5 il bundan qabaq dediyini heç olmasa bir gün o çadır təsdiq edibdir. Və buna mən ona görə minnətdaram və istərdim ki, mənim bu fikirlərimin hamısını nə vaxt demişəm və məndən sitat gətsinlər ki, Hafiz Hacıyev Kanal 13-də 5 il bundan qabaq bu fikri deyibdir ki, Təhlükəsizlik Şurasında keçirilən iclasda bir 10 dəqiqə, 20 dəqiqə, 1 saat sonra ermənilərin əlində bütün məlumatlar olur. Budur. Mən bunu demişəm, bu gün də sözümüzdə dururam və erməni pərəst hakimiyyətdə olan insanlarla Azərbaycan müxalifətinin özünü dədəsi adlandıran Həsənov Cəmilin qızı ermənidir. Belə Erməniyə ələ gedibdir. O da imkan vermir. O da Dağlıq Qarabağ mitingi, Dağlıq Qarabağın azad edilməsində maraqlı deyil. Və hakimiyyət daxilində burada maraqlı bir şəxs var. O da bütün günü həyatını qoyub gecəyə gündüz xaricilə, daxillə indi bu günlərdə Amerikanın artıq təhlükəsiz belə deyim müşaviri gəldi. Orada da məsələlər müzakirə olundu. Bunlar bu məsələlərin uzanmasında Azərbaycanda sizin indi çox təəssüf keçirirəm ki, mən onu oturduq stolda oturdum. Özümə bunu mən təhqir hesab edirəm. Dal eləməsin o xəstəlik sat bizə keçsin. Amma mən fikirləşirəm ki, bu insanlar nə qədər var Azərbaycan Dağlıq Qarabağ məsələsi həll olunmayacaqdır. Həm hakimiyyətdəki ermənilərə qohumluq olan, həm də ki müxalifətin nə qədər bu sistemdən azad olmasına. Ona görə də bunları da çox qısa müddətdə hamısı həll olunacaqdır. Sadəcə səbrimiz, dəndə Allah təala bizim səbrimizi də əlimizdən alsın. 25 ildir səbr edirik, amma hamımız birləşib prezidentə kömək eləməliyik. Mən onu təbliğ eləməyə gəlməmişəm. Onun üçün onun Yeni Azərbaycan partiyası var, ona mən müxalifətəm, bunu hamı bilir və bütün də hər şeyi deyirəm. Amma mən fikirləşirəm ki, onu da biz bu hakimiyyətdə olan erməni mənşəli insan qohumluqları olanlarla, hakimiyyət Azərbaycan müxalifətində başında duran Həsənov Cəmilər, əllərin hamısı bu ermənilərlə qohumdur. Bunlarla birləşsək, onu da biz kündə sıxsaq Azərbaycan müstəqil yoldan gedəcəkdir. Bunu bilmək lazımdır. Bunu hamı bilməlidir. İqbal Ağazadə 2003-cü il 15 oktyabr hadisələri barədə danışanda bildirib ki, Arif Hacılı meydanda mikrofon gətirmək adı ilə qaçdı və 3 milyon dolları qərargahdan götürərək bir daha geri qayıtmadı. Bu ittihama münasibətiniz və bir də həmin günlərdə sizcə əsr günahkar kim idi? İqbal bəyin bu müsahibəsinə mən də qulaq asmışam. Bu həqiqəti deyir. Yadınıza gəlirsə, 2003-cü ilə mən də prezidentliyə namizəd idim. Azərbaycanda Elçibəy hakimiyyətinin devrində işləmiş ilk balıq naziri Hafiz Hacıyev də, Müasir Müsavat Partiyası sədri Hafiz Hacıyev də prezidentliyə namizəd idi. O vaxtı Qəmbərov isə də prezidentliyə namizəd idi. Qəmbərov isə həmin ərəfədə öz səslərini satdı. İndi mən bilmirəm, o pulu gətirib oraya qoymuşdular. O 3 milyon az dedi, o 3 milyon da ölüdü. Orada məndə olan məlumata görə 10 milyon ona pul verdilər ki, bu səbəb əslində get hələlik o vaxtda neftdən pul gələn pul az idi. Onu harada gizlətmişlər bilmədim. Onlar həmən vaxtı Qəmbər ofisə çıxdı getdi evinə. O vaxtda bizim Baş Şəhər Baş Polis İdarəsinin rəisi, hörmətli Məhərrəm müəllim, gətdilər o pulu meşo ilə verdilər onlara. Onu da İqbal bəy çox düz deyir. Gecə ilə Hacıyev Arif apardılar çatdı. Niyə Hacıyev Arifi Qəmbərov isə öz yerinə varis kimi belə deyək də, həmin işlərin üstü açılmasın deyək. Ona görə onu gətdi qoydu. Ona görə də həmin ərəfədə Qəmbərov isə meydana çıxsaydı oradan ora, 5 metr idi. İqbal orada bar-bar bağırırdı.
Arif də qarşıda çıxdı getdi. Düzdür, bizim onunla marağımız yoxdur. Biz ona oponent deyilirdik və mən onun əksinə idim. Qəmbərov sənin əksinə idim və bu gün də əksinəyəm. Ona görə ki, qorxaq adamla, aciz adamla, satqın adamla, Elçi bəyə satan adamla heç vaxt ölkəyə rəhbər ola bilməz. Allah Taala da onların cəzasını verir. Bir Elçi bəyə onlar nə qədər xəyanət edərlərsə, Elçi bəyin o ruhu onları bağışlamayacaqdır. Yadınıza gəlirsə, siz bilmirəm yadınıza gələr, Dom Sovetin yanında məktubat mərkəzi var idi, Arif bəyin açdığı. Orada Lalə Şövkət, İtibar Məmmədov və digərləri İlyas müəllim hamı razılıq verdi ki, Əlfəz Elçi bəy növbəti dəfə prezidentliyə namizəd olsun vaydı. Onda isə Qəmbər dedi ki, bəy artıq biz sənə imkan verəmərik. Allah Taala cəzalarını verir. Bunların hamısı niyə mən bunları açıram? Bəzən indi əlbəttə ki, mənə söylər də, təhqir edirlər, eybi yoxdur, vətənim üçün, dövlətim üçün qullar mənə nə deyirlər desinlər. Bunların hamısı xəyanətkardır. İqbal bəy düz deyir. Bunlar bu vətəni 5 qəpiyə satan adamlardır. Nətər ki, satıblar. İndi siz təsəvvür edin, bir hissəsi tökülüşürlər, gedirlər Londonda. Sən görürsünüz, Fransandan Senat, OBC, BBC gəlir, bizim icazəmiz olmadan Dağlıq Qarabağa keçib gedir. Bunlar da ki, onlarla iş birliyi qururlar. Burada nədir məqsəd? Burada elə bir fon yaradırlar ki, Azərbaycanda bugünkü bu satqın tüfərcə pas verir o dövlətlərə. Pas verirlər, o dövlətlər də ondan istifadə edir. Gəlir bizim əlimizdə oğlanımızı, dövlətimizin başçısına, ona buna təcrüb göstərirlər, 5-3-dən qaparıb qapazıq edirlər. Bunlar bu cür satqınlardır. Harə qaçırdı Hacıyev Arifonda, mikrofon dağılınca gedirdi, beni qayıtmadı. Niyə qayıtmadı? Niyə qardaşının bugün özü, o Əhrar Partiyasının sədri, xanımı Medinusda kafedrada ən böyük vəzifədədir, müəllim işləyir. Hansı xidmət demək? Bu nətər müxalifət oldu? Sual verirəm. Hacıyev Arifə şəhərin mərkəzində bu komitə var, diaspora komitəsinin yanındakı binada, 7-ci mərtəbədə, 2-ci blokda xüsusi liflə qalxan 4 otaqlı evi kim verdi? Müxalifətdirmi? Hacıyev Arifə Hüseyin müəllim, keçmiş Binəqədin icra başçısına tapşırıq verildi. Tapşırıq verildi. Nəşə ki, bugün Həsənov Cəmilə tapşırıq verirlər o insanlar. Aparın ona dənizin qırağında bir dənə, nə deyirsiniz bunu, bağ evdə villa dikin. Onu kim dikdi? Niyə? Hansı pulun hesabına bu yaşayır bu adam? Biznesi yox. Başqa yerdə işləmir. Bunlar bu cür satqınlıqlarla Azərbaycan hakimiyyətinin belə deyək, var dövlətinə bunlar da şərikdir. Biri 1 milyon yer, Arif Hacıyev də 100 min yer. Qəmbərov səni kim göndərdi? Mən göndərdim, müalicəyə. Həmin işlərin adı açısıdır. Ona görə də İqbal bəylə düzdür, hər halda biriz prezident seçkilərində oponent olmuşuq. Amma ona baxmayaraq düzünü deyir. Düz sözə nə demək olar ki, indi düşman da olsa gərək düzünü deyəsən. Bunun ayrı başqa bir yolu yoxdur. Ona görə də bu adamların mənəvi haqqı yoxdur Azərbaycan xalqının qarşısında. Ona görə də o meydana 5000 adam yığa bilmirlər. Yığalı da bilməzlər axı, imkan. Onlar satqındır, bu xalqın elin gözü deyir, tərəzidir. Yalandan həmi gəl Həsənov Cəmil 50 min hakimiyyətdən alsın, geçsin, qaçsın 6-cı, 4-cü mərtəbədən pul götürsün və yaxud da ki, o prezident aparatının yanındakı evdə otursun buna pul göndərsin, bu oldu Azərbaycanın müxalifəti. Qaytar burundan gəlsin, şahidini də ver bu şəhid ailələrinə, yazıqlar tökülüb qalıblar, o Zaqatalladan gələn o kişini mən gördüm, siz çəkmişsiniz, adam ürəyi ağrıdı. O arvad yazıq orada, nə zulüm çəkirdi, o qoca qadın Zaqatalladan gələn. Çıx ver də, çıx də müxalifəsən, deyilən ki, ay hökumət, ay indiki belə də ingilis dilini yaxşı bilən nazir, təzə nazir adı yadından çıxdı bu bizim şey naziri, Səlim Müslümov yerinə olan, zəhmət çək verin də. Verin də bu cəmaatın pulunu. Düz söz deyəndə niyə bunlar nə rahat olurlar axı? Hafiz Hacıyev deyəndə niyə bunların gözləri çıxır? Mən xalqı sözünü deyirəm. Mən dövlətimi müdafiə edirəm. Bunlar da deyir ki, dövlət başçısı verməyəcək, niyə sərəncam verirdi? Yəni bunun müxalifət dediyiniz bu anlam bunu gündəmə gətirə bilmir. Quyruqları qapı arasında, cibləri onların əli başqasının cibindədir. O deyən kimi ona nə vaxt zakaz versələr, o vaxt mitinq eləyəcəkdir. Nə vaxt ona desələr ki, şəhid ailələrini müdafiə eləyəcəkdir. Nə vaxt desələr ki, Qarabağ mitinqinə qoşulub-qoşulacaqlar. Bunlar putla idarə olunan insanlardır. Ona görə təmiz deyirlər. Mənim kimi gərək təmiz olasan ki, acı olasan ki, gəlib hər şeyi düz, nə itirəcəyim nədir? Leylin deyirdi, paralitəri itirdi nədir? Zəncirlə, mənim itirəcəyim nədir? Evim yox, eşiyim yox, pulum yox, ac yalava küfələrdə bu millətdən ötəri neçə əldə cavab. Mən niyə Harif Hacıyev kimi yaşayan buram? Niyə yaşayan buram? Sual verəm. Mənim niyə təzə binalarda Həsənov Cəmil kimi evlərim yoxdur? Niyə Kərimov Vəliyə təzə ev verdilər 2-3 ay bundan qabaq, 4 otaq, biri də mənə verirdilər də. Deməli, mən prezidenti müdafiə etdiyimə görə mən vurulam. Bugün
dövləti, dövlət başçısı, şəxsən birinci şəxsi, müdafiə edənlər hamısını vururlar. Nədir, nədir? Psixologiyadır. Millətdə, bax, siz gedib İlham Əliyevə müdafiə etsəniz, onun siyasi kursunu müdafiə etsəniz, hamınız acından öləşdiniz. Amma kim İlham Əliyevə xəyanət edir, hamısı bir yağı bal içində yaşayır. Bax, budur Azərbaycan mənzərəsi. O birinci sualınız gəlir, bir də burada tamamlanır. Ona görə də İqbal bəyin indi mənlə olan arasında o konfliktlərimiz, o durub niyə durub çıxıb çıxıb gedirsən sözünə görə düzdür, təbii məndən incibdir. Mən də o vaxt deyirdim, mən deyəndə ki, mən Həsən Cəmil orada döyəndə onlar az qalırdı, mən öldürsün, sən niyə bunu döyürsən? Onda o da oradaydı. Onda bunu bir demək lazım idi. Xalq 5 il allanmamalı idi. 5 il oturub gözləyək ki, pa, Kərimov oğlu nə vaxtsa qalxacaqdı, mitinq eləyəcəkdi. Bizim də şəhid ailələrin pulu veriləcəkdi. Həsənov Cəmil nə vaxtı 40 min dolların, 50 min dollarla imtina eləyəcəkdi hakimiyyətdən aldığı puldan. Bu çıxacaq, mitinq eləyəcəkdi, qaçqınlarımızın belə də çörək pulunu artıracaqlar. Yaxşı, Həsənov Cəmil, sənə göndərilən qaçqın komun sədri göndərilən pulu niyə götürürdün? Kirin çatır, çıxmağa cavab verir. Gəlsin, bax, bu tele deyə bax, burada sənin 30-un orada, siz ev yoxdur, orada oturarsınız. Biz də oturaq burada, qabaq-qabağa danışaq. Faktla, saatla deyim, harada? Bu qədər xəyanət olar mı dövlət başçısı? Bu qədər vicdansız olar mı? Bu qədər xalqa xəyanət olar mı ki, adını qoysan ki, mən dədəm müxalifətəm. 50 min sən alırsan, 50 min Kərimov əli alır, həm xaricdəki ermənilərdən alırsınız. Niyə çıxıb demədin Fransanın senatının, Fransanın bələdiyyəsinin nə işir Dağlıq Qarabağda? Niyə Hafiz Hacıyev dedi, gərək onu orada güllələyirdiniz? Ona görə ki, siz onlardan pul alırsınız, dəyənməzsiniz, sizin pulunuz kəsilər. Bax, bu da ölkənin siyasi mənzərəsi. Ölkənin iqtidarınla, erməni də hakimiyyətdə olan erməni mənşəli insanlarla Azərbaycan müxalifətində ermənilərin birləşməsi nəticəsində Dağlıq Qarabağ bugün 25 ildir belə deyək də yaddan çıxıb gedir. Milləti qaşqınımız bu, şəhid ailələrimiz bu, millətin də yaşasını bu. Amma Kərimov Əli komfort yaşayır. Həsənov Cəmil axşama da bu belə deyək New Yorkdadır, Parisdə hansı pulla gedir? Amma bir dəfə gedirsən mi vəbşə bir xarici dövlətlərin birinə? Gütdə bir dəfə sən niyə gedənmirsən? Burdan buraya metroya pul tapırsan getməyə. Bunlar nəyin hesabına gedir? Kərimov Əli hansı pulun hesabına? Bunun ailəsi Londonda yaşayır, eşirətində. Bizimkilər niyə yaşamır? Niyə yaşamır? Biz niyə yaşamırıq? Bax, söhbət bunun. Bu həqiqəti deyirəm. İndi gedin, nədir? Bu, qoy bu, sizin televiziyaya baxan millət deyilsin ki, Hafiz Hacıyev yana getdi prezidentə. Hə, qardaşlar, yaltan baxılmaz yox. Həqiqəti, faktı deyirəm ortaya. Bunların biri heç vaxtı bu millətin dərdinə qalmayıb, qalmayacaq da. Ona görə də bir sənətlərdə o İqbal bəyin deyil, çox şey bilir. İqbal bəydən mən xahiş edərdim ki, o digər bildiklərini də açsın. Və bu gün o hansı ki, Hacıyev Arifin mən evinin yerini dedim. Həsənov Cəmilin yerini də gəlsin. Burada desin, hamımız gedən bir gün oraya ekskursiya eləyək. Və mən açığı deyirəm bu sizə. Həsənov Cəmilin kitablarını yığdırmışam. Yığdırmışam. Azərbaycan dövlətinin əleyhinə orada-burada o hakimiyyətdə bunu ayda 50 min dollar verən kişinin kitablarından var, bunun kitablarının hamısını yandırdırıb Azərbaycan xalqına göstərəcəm ki, bu hansı yuvanın quşudur. Bax, Həsənov Cəmil, qulağını aç eşit. Sən bu xalqa xəyanət elə. Kərimov Əli ilə birləşib xalqa xəyanət etsin. Qoy, xalqın qavağına keçən müxalifət var. Biz işləyirik. Bizə qara yaxmayın. Yaxsanız, o nə işlər görürsünüz, hamısını bir burası qoyacaq ortaya. Nətər ki, İqbal bəy açır qoyur və digərləri başqa dövlətlərdən açıb sənin o zirzibilin üstünü açıb qoyur, biz də açıb qoyacaq. Bax, budur məsələ. Mən istəmirəm ki, mənim xalqım hakimiyyət daxilindəki bu məskunlaşmış 20 illərdir, 30 illərdir bu xalqın pulunu yeyənlər və Azərbaycan pulunu xaricdə ermənilərlə bölənlər, Rüfət Aslanların Avropada, Fransada 100 millər hektarlarla torpaq almalarını bağışlamayacaq. Mən istəyirəm ki, Rüfət Aslanlı bu gün həbs edilsin, onun əmlakı hərraca çıxarılsın. Dövlət büdcəsində əgər pul azdırsa, həmin puldan bizim şəhid ailələrin pulu qaytarılsın versin. Yoxsa deməsinlər ki, arxiv yandı. Arxivi yandıran kimdir Səlim Müslümov? Niyə tutmursunuz? Niyə tutmursunuz? Səlim Müslümov da arxivi yandıran kimdir? Sən yandırmırsan, cəb ola. Sən deməli, Səlim Müslümov niyə sərbəst gəzməlidir? Niyə? Bax, budur. Məsələn, bunların hamısı yığır-yığır, çox gözəl bir belə bir proses yaranıbdır. Gəl 4 il, 5 il, 10 il, 20 il nazir işlə, milyardları yığ, rahatca gedir ot xaricdə. Ya bunu işləmə, buna nə var bu cür yaşamağa? Hansı tutuldu? Ziyası tutuldu. KGB tutuldu. Nədir? Mahmud, Eldar Mahmudov tutuldu. Ondan sonra Rabitə Nazirində nələr üstü asıl, hansı tutuldu? Vergilər Nazirliyi tutuldu, 40 milyard pul yedi, aradan çıxdı. Belə də ki, bayraq meydanında bayraq necə oldu? Oraya ayrılan pullar necə oldu? Bu mu tutuldu? Lift idarəsinin rəisini çıxartdılar, onu
mu tutuldu. Bugün Hacı Bala Dağdıf yeyir, o mu tutulubdu. Hələ sanıb Qaşqın Komun milyardlarını yeyibdi, o mu tutuldu. Bugün hakimiyyətdə yenə yeyənlər var, gözləri doymayanlar var. Axşam evinə çəmədanla, pulla getməsə arvad qabınaşmır. Bunlar tutulmalıdır, hansı tutulubdu mu? Yaxşı, bu niyə deyilmir? Hani bizim Milli Məclisdə oturan deputatlarımız? Görmürlər ki, ölkədəki ictimai-siyasi vəziyyət, o havanın soyuq, temperatur düşdükcə, aşağı civə endikcə yenir. Bunu görmürlər, gözləri bəyəm açıqlarına sadə çıxarsınlar görsünlər. Ya da qulaqlarından pambığı çıxarsınlar görsünlər ki, şəhid ailələrini çıxıb Hadır Əcəbli özünün heykəlini Lənkəranda qoyan, Lənkəranda imarətlər tikdirən Hadır Əcəbli bugün çıxıb şəhid ailələrini belə də ironiya ilə yanaşır. 5 şirvan alıbsan, sən əş Hadır Əcəbli 5 şirvana cibinə qoyursan, qoyarsan, sən ayıb döysən o şəhid ailəsini o Milli Məclisin qabağında təhqir edirsən, sənə yaraşırmı? Heç olmasa özünə hörmət eləmirsən, bu yediyin hakimiyyətin çörəyinə hörmət elə. O, sənin hərəkətinlə, o şəhid ailəsinə olan münasibətlə, dövlət başçısına münasibəti gətirib eyniləşdirirlər ki, dövlət görürsünüz, şəhid ailələrə necə baxır? Bu cür vicdansız olarmı? Siz nə yığılıb oturubsunuz sonra? Budur məsələ. Ona görə də İqbal bəyin o fikir dediniz, mən tam şərikəm, hələ digər məsələlər də var. Sağ olsun, hamısını açacaq ki, Azərbaycanda adını müxalifət qoyub, ermənilərlə, daxili ermənilərlə, xarici ermənilərlə birləşib dövlət başçısına xəyanət edənlərin hamısının əlləri, dilləri kəsiləcəkdir. Hafiz bəy, təşəkkür edirik. Vaxt ayırıb suallarımıza ətraflı cavab verdiniz. Çox sağ olun. Mən sizin telekanala minnətdaram. Haqq sözünü xalqımıza çatdırdığına görə. Deyir, haqq nazirlər üzülməz. Gəlin haqqı deyək. Qoy bizə kim nə deyir desin. Bizi yaltaq adlandırsınlar, bizi başqa cür. Amma biz bu millətə xidmət edək. Fərdlərə yox. Fərdlər müvəqqətidir. Biri bugün nazirdir, sabah gedəcək. Biri başqa cür vəzifədə olur sabah. Amma bu dövlət. Bu müstəqilliyi biz qoruyub əldə eləmişik, biz gətirmişik. Bunu Hadır Əcəblilər, orada əyğini yerən deyən deputatlar, bugün Heydər Əliyevin Azərbaycanın hakimiyyətinin gəlməsinə qarşı keçmiş rəhmətli Şadman Hüseynovu Milli Məclisin qabağında döymək istəyən Əli Həsənov Qaşqın Komun sədri, indi də başnazirin müavinləri deyil. Bunlar fərdlərdir, müvəqqət adamlardır. Əlməlim, öldürtdürmək istəyirsə öldürtdürün, birləşin. Həsənov Cəmillə, başqalarla birləşdiyini öldürtdürün məni. Açacağım içinizi, narahat olmayın. Və sizə mən minnətdaram, çox sağ olun. Dəyərli vaxtınızı da bizə sərf elədiniz. Düz deyilik, səhv deyilik, Azərbaycan xalqı öz qiymətini verəcək. Sağ olun. Təşəkkür edirəm. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, bugünkü qonağımız Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev idi. Sağ olun, salamat qalın.